Aris. Aris. Bütün şehir yeri. Aris. Aris. Uyan, hey. Sabahın teyi. Bakı sabah. Uyan, Aris. Uyan. Aris. Sigaret mi kaytar? Sigaret, o nedi? Gici yerini koymuş adamı, tezler sigaret mi kaytar? Valla bilmirəm nedi. Belki başını ağrıyor, dermanlısa düşüm alım da. Cahit, onsuz səhər tezlerinin işe geçirəm. Əsəblərini oynama, dur poğuda! Bir dəfə qələt eləmişəm, olmayacaqdı demişəm. Estağfurullah! Cahit, bu yaşda sigaret çəkməyi keçdim. Ama oğurluq eləməyi Mami diyeceğim. Hem yalancısan, hem doğrusan. Sağ ol hanım, Winston Blue verərdiniz də. Nə? Sigaret də Winston Blue. Uzun nazik. Mən belə bir söz birinci səfərdə eşidirəm. Yaxşı, Bakinski nə var ondan verir. Mən vəbşə belə bir söz eşidməmişəm. Sigaret də hanım çəkməyə. Çəkmək üçün sigaret. Nə də bəyəm, xarici jurnal zatdı bəyəm. Yox, nəysə, sağ olun. Siz gedin, yaxşısı burada dərsliklərlə maraqlanın. Yok, fırdam yoktu. Sağ ol Melek. Ben soruşan zat olmuyor. Kenarda kalmışsın, ne sen? İşler karışık birbirine. Bana bakın, sigaretin olmaz. Sigaret ne diye gel ha sigaret ne diye seni gene seni. Eşi adamla mezelenirsiniz. Ben senin kalem istemedim. Sigaret istedim. Tamam bir tane sigaret ver. Ne diyor bu gene? Ne sigaret ne danışsan sen? Bilmem bu kimin fikriydi ama yaman mezelendiniz ha. Ne olup? İşe gecikmisən? Bilirsiniz Sədaqət xanım, çıxmışdım işe gəlirdim. Birdən mənə zəng elədilər ki, bizim evdən sulamı qonşunun evini basıb.
Ona göre gecikesi oldum. Üzürlü sayın. Böyle hallarda gecikeceğine evvelceden haber vermelisin. Üzürlü sayın. Bir daha tekrarlanmaz. Alo Elşad. Her vaxtın xeyir. Bu ne planlı qurumsan? Sigaretle bağlı olan planlı deyirəm. Yaxşı da başa düşürsən, sigareti tərk etmək istəyirsən. Sən tərk etmək istəyirsən, sən özgəsinə niyə mane olursan? Ha, güya xəbərin yoxdur. Bəs səhərdən qurduğun tamaşalar, bunlar sənin planların deyil. Elşad, sigaret deyirəm sənə, sigaret. Yadında da bir yerdə başlamışdıq çəkməyə. Bax, sənə deyirəm. Artıq gülməli deyil. Dedim artıq gülməli deyil. Следно, если есть в кармане пачка сигарет, значит всё не так уж плохо на сегодняшний день и билет на самолёт. Элла! Элла! Nə sigaret var, nə tütün var, nə də Amerika kəşf olunub. Uf. Cahit. Ay Cahit. Cahit. Aris, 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 uyan, hey, uyan Aris, uyan, Aris. Laisse-moi ton petit, laisse-moi ton petit, laisse-moi
gönlüm